Azərbaycan Mübarizləri Partiyasının sədri Ağa Dur Muslimov vəfat edib. Ölkə az xəbər verir ki, partiya sədri həbsxanada dünyasını dəyişib. Qeyd edək ki, Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə ittiham olunan Ağa Dur Muslimov 5 il 6 ay müddətinə azadlıqdan məhrum edilmişdi. İş üzrə 2 nəfər zərər çəkən olub. Onlar İran vətəndaşı For Əzmi Ədirsə Qurban və Babayev İsahxan Peymuroğlu'dur terror çəkmiş İsa Xan Babayev Təhsil Nazirliyinin fikinti idarəsindən sabiq rəisi olub. İsa Xan Babayev polisiə ərizə ilə müraciət edərək 2013-cü ildə Ağadır Müstəmova 100 min manat verdiyini, həmin şəxsin bunun müqabilində ona Təhsil Nazirliyinin idarə rəisi vəzifəsində qalmağa köməklik göstərəcəyini vəd etdiyini bildirib. Lakin Ağadır Müstəmov pulu alsa da, bədinə əməl etməyib. Misir Mərdanov Təhsil Naziri vəzifəsindən getdikdən sonra isə Xan Babayev də işdən çıxarılıb.